Salam əleyküm, salamlayıram Azərbaycan xalqını. Azərbaycan Respublikasının baş prezidentimiz cənab İlham Əliyevi və hörmətli prezidentimizi salamlayıram təkrar olaraq. Ona görə ki, biz bugünkü işlər haqqında da danışaq, nailiyyətlər arzulayıram dövlətimə, cənab prezidentə uğurlar arzulayıram, gözəl günlər, xoş bir avan həyat arzulayıram. Mən bugün çıxışlarım ona görə ki, Ağcabədi rayon icra hakimiyyəti başçısı Rafil Hüseynov haqqında. Mənim ona görə çıxışlarımda biz iki dəfə çıxış elədiyimiz haqqında bizi məhkəməyə verdi. Bizlərin hamımızda təzminat tələb elədi. Və bugünkü gündə mənim gəlib dolandığım yeri söktürüb acıq. Təzminat 3050 manat mənə təzminat kəsdirib. Mənim də ona görə ki, mən özüm 6 baş külfətəm bir ailədə yaşayıram. 6 baş mənim 3 evladım var, üzr istəyirəm. Yəni anam, bir də yoldaşım. Özüm də heç bir yerdə işləmirəm, işlədiyim yeri, Rafil Hüseynov, acığa düşərək, söhkdürüb. Ona görə ki, bizim ölç sahəmizi, Rafil Hüseynov cənabları, Kazım Gülmaliyev satdığına görə bizdən mən onu tələb elədim ki, niyə vətəndaşların ölç sahəsini satırsan, niyə verirsən, onun üstündə gəldi mənim dolandığım yeri, söhkdü, rahatlı talan elədi. Bugün də mənim əlimdə Cənab Prezident, Cənab Ali Başkomandan, mənim əlimdə məhkəmə qərarı var. Bu cür apellyasiyalı məhkəmənin bu cür qərarı mənim əlimdədir. Mənim xeyrimə vətəndaşın dolandığı yerə dəymək olmaz. Prezidentimin qərarı var. Vətəndaşımla işin yoxdur. Biz vətənimizə, dövlətimizə qarşı çıxmırıq. Sadəcə olaraq bu insan ancaq acığa düşərək gətirib əlimdə məhkəmənin qərarına məhəl qoymadan bugünkü günü fövqəladə halların dokumenti. Buyurun. Heç bir sökülməsi mümkün olmadığı halda gəlib onu qəsdən sökdürür. Kimdir bunun əməkarı? Ağcabədi rayon icra başçısının müavini Xətayi. Ondan sonra Ağcabədi rayon pambıq idarəsinin müdiri Kazım Gülmaliyev başda olmaqla və hüquq şöbəsinin müdiri Hafiz müəllim. Onlar başda hamısı birləşərək nədir? Mən bir vətəndaşam. Niyə Kazım Gülmaliyevin sözünü deyildinsə, bir Azərbaycanın vətənə qeyrətli, şərəfli oğul yetişdirən bir əskər atasını dinləmirsiniz. Amma onların hər birisinin övladları vətəndən yayınıb, vətən 44 günlük müharibədən boyun qaçırılan vətəndaşlardır. Və Kazım Gülmaliyev özü heç kim vətəndaşı əzən bir insan olub. Bizim Ağcabədi rayon Qərəvəli kəndinin 20 ilə yaxın bələdiyyə sədri olub. Bütün torpaqlarımızı sataraq işğal eləyib. Bunun üstündə də bunu işıqlandırdığımıza görə bu günlər bu insan bizi gəlib bizim dolandığımız yerləri söhtürür. Vəzifəsindən sui-istifadə eləyir. Onu da eləyən Ağcabədi rayon icra başçısı Rafil Hüseynovdur. Vəzifəsindən sui-istifadələr və vətəndaşı əzmək, vətəndaş hüquqlarını pozmaq. Bu dokumentləri verən Azərbaycan Respublikasının Ədliyyə Nazirliyidir. Ədliyyə Nazirliyi, hakim hökmü, hakim qərarı ən önəmli qərardır bugünkü gündə. Bu qərarı nəzərə almayaraq, hakimləri əzərək və Azərbaycan Respublikasının məhkəməsini saymayaraq, hörmətsizlik vətəndaşın bütün şəxsiyyət və qürurlarını alçaldırlar. Məni aparıb içəri saldırır. Sutkaları verdirirlər. Vətəndaş neyiniyim? Nə vermişəm? Bir arayasınlar, axtarsınlar. Görək, hangi bir cinayətimiz var, hangi bir səhvimiz var, nə üstə bizi vətəndaşları əzirlər. Bəli, orada polis məmuru var, polis rəisi, Niyaz müəllim bunun hamısından xəbərdardır və Ağcabədi rayon polis tədqiqat bölməsinin rəisi Amil Quliyev və orada Kazım Gülmaliyevin başçısı oğlu orada işləyir, Kənan müəllim və onlar, bax, hamısı birləşərək bu günləri, Hatəm, polis təhqiqat müstəntiqdir, təhqiqatçıdır. Bax, bunlar birləşərək, bugünkü gün onların yazdığını, heç birisini, bu boyda Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi rədd elədi. Buyurun, cənab prezident, cənab Ali Başkomandan sizə səsləndirək. Bizim Azərbaycanın bir nömrəli həyatda hər zaman bizim önəmli prezidentimiz, sonsuz prezidentimiz, nə qədər ki vətəndaşıq, sözümüz sənlədir. Biz bir yerdəyik, biz prezidentimizi sevirik. Mən özüm də 21 ildir yapın üzvüyəm. Mənə deyək ki, sən yapın üzvü olmursan, haran üzvü olursan, o bizim üçün fərq eləməz. İstəyirsən Ermənistanın vətəndaşı olur. Bunu dediyi sözlər bizim şəxsiyyətimizi alçaldır.
xahiş edirəm cənab prezident, bizə kömək eləyəsiniz. Bu bizi bu belə vətəndaşı alçatmaq olmaz. Mənim uçurulan yeri də tikdiyim dolanışıq yerimdir. Ona da hamısını indi baxıb atacağam da mən də çəkilişə vermişəm hamısını. Görək fövqəladə halları deyə gətirdirib mənə də oradan da məni hər deyirlər ki, mən aparıb içəri salırlar. Mən neynəmişəm ki, mən içəri salırlar. Mən aparıb haqsız yerə iş verirlər, tuturlar, mənə iştirak kəsirlər. Xahiş edirəm ki, cənab prezident səsimizə səs verəsən. Səninlə dönə-dönə xahiş edirik Ali Baş Komandan, hörmətli cənab prezidentimiz. Təşəkkür edirəm minnətdaram. Əziz izləyicilər, dönə-dönə nəzərinizə çatdırım ki, bütün bu deyilən fikirlər vətəndaşa məxsusdur. Buradan mən Ağcabədi rayon icra başçısı, hörmətli, izzətli, dəyanətli, cəsarətli Rafil Hüseynov cənablarına səslənirəm. O hörmətli, savadlı Hafiz müəllimə deyin ki, bütün bu fikirlər vətəndaşa məxsusdur. Bizim burada heç bir məsuliyyətimiz yoxdur. Bu məsələ ilə bağlı da, bu məhkəmə sənədlərinə qarşı, qərarlarına qarşı, Fövqəladə Hallar Nazirliyinin vermiş olduğu qərara qarşı nə isə bir belə dəyərli fikriniz olarsa, biz yenə də həmin fikirləri ictimailəşdirməyə hazırıq. Qarşı tərəf kimi mövqeyinizi qoymağa hazırıq. Amma iki gün sonra zəng eləyib materialı silin. Deyib hədə qorxu gəlməyin bizə. Oldu. Çox sağ olun əziz izləyicilər. Sizinlə mən idim Pərvin Abışova, Astayım Saz üçün.